Sağ olun. Demek bu videonun ben sizlere 5 dakikanızı sərf edilerek size 5 dolar kazanabilirsiniz. Onu gösterdim aydın bir şekilde. Videonun sonuna kadar dikkatli bir şekilde izlemeyi unutmayın. Ve kanalımızda da bir çox pul kazanmayla bağlı video var. Onları da izleyebilirsiniz. Əlavə suallar için de Telegram kanalımıza benimle takip edip suallarınızı oraya yazabilirsiniz. Hem saytın hem de Telegram kanalımızın linki açıklama şerhinde var. İndi ise videomuza geçelim. Beş dəqiqəmi sərf edərək necə 5 dollar qazana bilərəm mövzusuna bu videomda aydınlık gətirirəm. Sizə çalışın videonun sonuna qədər izləyin. Uzun belə olsa, çalışdığım qədər videoda sizlərə aydın şəkildə başa salmağa çalışacağım ki, siz 5 dəqiqənizi sərf edərək necə 5 dollar qazana bilərsiniz. Videomuza keçək. Belə bir mövzu tapdım sizlər üçün araşdıraraq. Digital stikerlər siz hazırlayaraq onları sata bilirsiniz. Burada məsələn görə bilərsiniz ki, 5 dollar şəklində 40 dollara kadar, 100 dollara kadar, yani bacaklarınızdan asıl olarak biz bunları satabilirsiniz düzeltirerek. Ve ben bunları asan bir şekilde necə düzeltebilirsiniz ve necə elan yayınlayarak bunları paylaşabilirsiniz ve satabilirsiniz. Hem her bir şeyi beğendiğimde gösterelim size aynı şekilde. Bunun için bize lazımdı Canva. Yani ki saytı bir çox YouTuberler olsun ya da başka bir kişi olsun onun için pulsuz istifadə olunan saytlardan biridir. Bura gələndən sonra siz bura digital sticker yazandan sonra gördüğünüz gibi bir çox pulsuz stickerler burada gəlir. Və biz bunları hazırlayarak pulsuz şəkildə özümüzə acı tapa bilirik və onları sata bilirik. Pulsuz şəkildə düzəldirik və asan bir şəkildə necə olur? Gəlirik məsələn bu şəkilin üstünə. Deyək ki, mən bunu düzəltmək istəyirəm, üzrü. Fiverr'da da belə bir şey var. Fiverr işçisi olanda sizin alıcılarınız, yəni ki, satdığınız insanlar ölkə xaricindən olduğuna görə siz bunu türkçə yox, yəni ingilis dilində yazmalısınız. Ya bunun üçün də belə bir şey var. Məsələn, bura çeviri yazsam, telefondan deyə bilər səsində bunu. Yəni bilmirsinizsə əgər gəlirsiniz bura. Bunu məsəl üçün ingilis dilində eləyirsiniz, düzdür? Və buradan nə yazmaq istəyirsiniz, onu fikirləşə bilərsiniz. Mən məsəl üçün satıram bunu və bir satıcıyam. Bura yazıram ki, istənilən formada. Bax, kiçik ilə yazaq belə. Yəni ki, bu şəkildə yazmaq olar, istənilən formada, yəni alıcının istəyinə uyğun olaraq mən bunu sənin istədiyin formada hazırlaya bilərəm deyirəm. Bunu burada məsəl üçün biraz böyük eləyək ki, daha yaxşı görünsün. Bu şəkildə yaza bilərik. İstənilən sözünü buradan yazın. Şəkildə kopyalayıram. Buradan. Bu sözün üstünə bir dəfə ki, bak bunun üstünə iki dəfə basın. Nəsə icazə verməlidir. Sonra yapışdır deyin, sağ tık eləyin və gördüyünüz kimi gəldi bura. Yani bu şəkildə bunu yazmaq olar. Kiçiltmək olar bu şəkildə. Belə. Gördüyünüz kimi belə olur. Yuxarı eləsəm biraz daha yaxşı oldu. Və sonra gəlirəm buradan. Yazıram formada. Bu şəkildə. Bunu da buradan kopyalayıram, gəlirəm yenidən bura. Bu sözün üstündən iki dəfə tik edirəm, yəni bu şəkildə eləyin, sağ tik edirəm və yapışdır deyirəm. Yəni baxaq, bu şəkildə. Yəni bu nə deməkdir? Müştəri gəlir, baxır, görür ki, mən belə bir şey hazırlamışam və yazmışam ki, istədiyim formada. Yəni mən bu şəkli, bu stikeri istədiyim formada eləyə bilərəm. Bunu da yükləmək üçün gəlirəm buradan paylaş deyirəm, buradan indir deyirəm. Bir dənə də indir deyirəm buradan. Və bu şəkili bizim yəni kompüterdən istifadə edirsinizsə kompüterinizə, telefondan istifadə edirsinizsə telefonunuza yükləmiş olur. Yəni bu şəkildə hazırlaya bilirsiniz. Sonra mən gəlsəm yenə buradan sticker bölməsində başqa bir sticker seçək məsəl üçün. Bunu seçək. Buna da eyni şəkildə. Bunu məsəl üçün mən nə yazmışam yuxarıya bunu. Bu şəkildə yazmaq olar. Bunu da buradan silərəm. Biraz da bunu uzadırıq. Gətiririk bura. Bu şəkildə eləmək olar. Bu həmin sözü də yenə baxıram yadımdan çıxarsa əgər nə yazmışam və yaxud da buradan baxaram. Yenidən gələrəm bura, həmin o sözü yazarım.
Mən ki bu sözü. Yaxı buradan kopyalaya bilərəm. Gələrəm bura. Bura yaza bilərəm. Gələrəm mətn bölməsinə və buradan bir başlıq ikiləm bölməsinə. Buradan yapışdır desəm bu söz yazmış oluram. Və bununla eyni font eləmək üçün üstünə bir dəfə basanda görürsünüz ki burada Verlo Black fontu var. Mən də bunun üstünə bir dəfə vuranda gələrəm bura. Bu həmin fontu seçəndə gördüyünüz kimi eyni şəkildə eyni font oldu yəqin ki. Demək olar ki eyni. Bunu istədiyim kimi böyüdə bilərəm və yaxud da paracalda bilərəm və yaxud da dəyişə bilərəm. Baxır sizin istəyinizə. Çünki buradan effektlər bölməsindən bunu dəyişmək olar. Bayaq olan kimi gördüyünüz kimi belə demək olar. Bunu da belə fırlasam şəkildə. Yəni belə baxır sizin istəyinizə. Və belə bir şey alır. Bunu yenə gəlirəm buradan, indir deyirəm. Eyni şəkildə yenə yüklənmiş oldu. Bir dənə də şəkil seçək, sonra elan yayınlayaq bunun elanla bağlı. Gəlin buradan hansı şəkil seçmək olar. Deyək ki, yenə eyni şəkildə bunu bura yazırıq və gətirirəm belə. Biraz böyütmək olar bunu bu şəkildə. Yuxarı hissəyə də gəlirəm. Mən də bu söz yazıram. Və eyni mətni seçmək üçün də yenidən buradan yazıram. Bu şəkildə gətirə biraz yuxarı. Buradan effektlər bölməsindən yenə bunu da eyni formada eləmək olar. Belə azalda bilərik. Gətirərəm biraz da belə. Biraz da balacalsa bəlkə də daha yaxşı ola bilər. Belə bir şey alındı. Bunu da buradan rəngini bu hissəyə basaraq istədiyim kimi dəyişə bilərəm. Yəni biraz effekt verə bilərəm. Görürsünüz, biraz kölgələmə verdik. Effektlər bölməsindən vurğu effektini çox assam bu şəkildə olur. Bunu da buradan indi yükləyim. Və eyni şəkildə elan necə yayınlaya bilərik, onu öyrədim sizlərə. Bunları hazır eləyəndən sonra bunların çıxa bilərik artıq. Şablonlardan çıxandan sonra. Gəlirəm bura. Fiverr-da profil bölməsinə gəlirik və burada yeni bir konser oluşdurmaq. Bu da bizim əvvəldən əlavə etdiyimiz, yəni ki, elandır. Buradan girirəm bunu. Buna girəndən sonra buradakı adı yazmaqda çətinlik çəkə bilərsiniz. Bunun üçün də bir yol var. Bunu ingilis dilinə qoyum yenidən. Gəlirik bura. Bu insanların yazdığı sözləri məsəl üçün buradan kopyalaya bilərik. Əgər qəbul eləməsə, üstündə biraz dəyişiklik eləmək mümkündür. Bunu məsəl üçün bura yapışdırandan sonra qəbul eləmirsə, yəni bu şəkildə. Üstündə biraz yəni şey, dəyişiklik eləmək olar. Necə eləmək olar onda? Gəlirik buradan çevirə yapışdırırıq. Nə deyir? Bunu lap sizin üçün Türkçəyə qoyum, daha asan olsun. Deyir ki, mən sevimli digital çıxartmalar və küçük resimlər yaratacağım deyir. Bunu məsəl şey yaza bilərik. Mən və orada yazdığımız kimi bunu buradan dilini dəyişim. İstəyə uyğun. Bu şəkildə istəyə uyğun sevimli digital çıxartmalar və küçük resimlər yaratacağam. Yəni bu şəkildə demək olar. Gəlin bunu yoxlayaq. Gəlirəm buradan. Yəni küçük dəyişikliklər arada dəyişikliklər eləyərək eləmək olar. Qəbul eləmirsən yenidən dəyişiklik eləyə bilərik. Yəni bunu qəbul edənə qədər biz bunu eləyə bilərik buradan. Və yaxud da özünüz fikirləşə bilərsiniz. Yəni necə hazırlamaq lazımdır. O şəkildə eləyə bilərsiniz. Nə deyil? Başlıq yapacağınız və ya 5 dolar isəmiz başlıqda. Burada deməli başqa bir səhv var imiş. Burada bəzi sözünü deyək ki, onu yazmaq olmaz. Bunu buradan mən silsəm, bunu təkrardan kopyalasam, gəlsəm bura və bura yapışdırsam bunu nə deyir? Bunu təkrardan buradan yeniləyək. Ola bilsin, nəsə problem verir. Gəlirəm buradan. Bu sözü silməliyik deyir. Ona görə də buradan bunu kopyalayıram. Və gəlirəm bura. Gördüyünüz kimi qəbul elədi. Yəni bu şəkildə eləmək olar. Yəni, bu sözə görə, ay sözünə görə qəbul eləmirdi. Bunu yazandan sonra gəlirəm buradan kateqori seçim bölməsinə. Qrafik tasarım deyirəm.
Logo dizaynı kimi seçək bunu, fərqi yoxdur. Sport da seçək, karikatür kimi də olsun, minimalist, ən çox minimalist olduğu üçün minimalist seçirəm mən burada. Logo türü nə seçə bilərik buradan? Rəsmini seçə bilərik, emblem seçə bilərik. Baxırsınız istəyinizə. Deyək ki, həmin bu dosyanın nə formasını verirəm? Mən JPG-də PDF, PNG formasını misal üçün verə bilərəm. Siz məsəl üçün JPG formasını verə bilərsinizsə, onu yazın. Anahtar kelimələr. Məsəl üçün, buradan sticker seçək, sonra stickerlər. Bu şəkildə seçdim, siz də bu şəkildə yaza bilərsiniz, fərqi yoxdur. Necə istəyirsiniz, yəni bunlar etiketdir, sizin həmin bu tasarım, yəni ki, dizayn elədiyiniz şeylərin tapılmaq üçün, yəni etiket vacibdir. Bunlar yazandan sonra bunu buradan aktiv edirik və save continue deyirik, nə deyir? Həmin bu sözü yazmaq olmaz deyir, nəyə görə? Buradan yuxarı hissədən bu sözü də silək. Ola bilsin, buna görə qəbullənmir, bir dənə də yoxlayaq. Qəbulləri. Hansı söz sildim bu ikisini? Bunu da yadınıza saxlayın. Bu ikisinə görə problem yarada bilir. O şəkilləri yazmaq olar. Ona görə də başlığı buradan bu şəkildə kopyalaya bilərsiniz. Yəni ki, bunu siləndən sonra nəyə yazılır? Onu kopyalayın. Ona uyğun da ad yazın. Burada deyir, kapsam və fiyatlandırma. Burada həmin seçdiyiniz işə uyğun qiymət verməlisiniz müştəriyə. Təməl, standart və ödül deyilən 3 dənə yer verir bura. Burada paketlərin adlarıdır. Yəni biz 3 paketə ayırırıq, hərəsində ayrı-ayrı qiymətləri hazırlayırıq. Bunu məsəl üçün nə yaza bilərik? Bunu yazaq gəlin. Birinciyə. Sonra ikinciyə bunu yazaq. Eyni olmaz başlıq ona görə. Üçüncüyə də istəyə uyğun sözünü silə bilərəm. Bu şəkildə yapışdırmaq olar. Yəni hər 3 ad fərqli olmalıdır. Burada təklifinizin ayrıntılarını açıqlayım var. Bunu da yaza bilərsiniz. Yəni ki, bu istəyə bağlıdır. Səhv etmirəmsə. Yəni mən bu paketdə bunları eləyirəm, bu paketdə bunları əlavə eləyirəm, bu paketdə bunları müsəlsən əlavə eləyirəm. İzah edirəm sizlərə. Burada təslimat sürəsi var. Birinci paket neçə gün ərzində hazır olur onu deyirsiniz. Buna nə yazaq? 2 gün ərzində. Buna yazaq 1 gün ərzində. Buna deyəcək ki, təslimat sürəsi olmasın. Seçməyə icazə verirsə seçərik onu. Bura revizyonlar. Ona da eyni şəkildə bir seçək. Bu şəkildə. Daxil edilən kavram sayısı. Ona da eyni şəkildə bunlar eləyək. Burada indi isə nə deyir? Deyək, birinci paketdə sən nələri əlavə edə bilərsən. Mən deyirəm ki, logo şeffaflığını eləyə bilərəm. 3D, market, kaynaq dosyası. İkincidə bunları əlavə edirəm, deyək ki, bu qədərini. İndi sizin baxın da indi. İstəyinizə bağlı olar seçirsiniz bunu. Məsələn, yüksək paketdə də bunların hamısını mən əlavə edirəm deyirsiniz. Yəni, əgər eləyə bilirsinizsə, bunları seçin. Yəni, bu şəkildə. Sonra da qiymət verməlisiniz. 5 dollar deyirəm. Yüngül varı paketə. Öbürünə 10 dollar deyirəm. Ən yüksək paketdə 15 dollar olsun. Çünki bunlara o qədər yüksək qiymət vermirlər. Sonra buradan deyir təməli seç, təməli seçə yəni ekstra qiymət verə bilərəm. 2 gün deyək, buna 5 deyək. Məsəl üçün buna nə deyək? 1 gün. Buna da seçməyiz. Buna da 5 yazıq keçsin. Buna da 10 yazıq. Yəni bu şəkildə. Bu dəyişiklikləri istədiyiniz kimi edə bilərsiniz. Yəni fərqi yoxdur. Mən sadəcə sizə göstərmək məqsədində yəni bunları yazıram. Ona görə başınız qarışmasın. Yenə eyni şəkildə eyni qiymətləri yazaq burada. Bunlar yəqin ki, bizdən tələb eləyir seçməyə. Onu görə seçirəm məcbur. Bunları da edə bilərsiniz. Ekstra yəni paket əlavə edə bilərsiniz. Yaxud eləməyə bilərsiniz. Bu baxır sizin istəyinizə. Buradan qaydət ilərlə deyək. Görək bizə nəsə istəyəcək burada. Hə, buranı yaz deyir. Eynisini də buradan yazaq keçsin məncə. Baxın da indi, əlavə bir söz yazmaq istəyirsinizsə, paketinizdən əlavəli, əlaqəli bir söz. Paketdə mən bu şeyləri eləyə bilərəm, yəni bu şeyləri eləyə bilərəm, bunları eləyə bilərəm, yaza bilərsiniz. Nə deyir yenə?
Kesilme süresini ha buradan seçmeliyiz. Bunu da bir gün seçecek. Başka bir şey isteyelim mi bizden? Ödül standart. Bunu da seçecek. Ne deyir? 2 gündürsə bu 1 gün olmalıdır. Ən yüksək deyəsəm budur. Bunu 2 gün eləyək. 1 gün eləyək. Bunu qəbul edəmir. 2 gün eləsəm bəz. Nəyə görə? Bir ən yüksək qiyməti qoyduğunuz deyir. Daha tez olmalıdır. Bundan qısa ola bilməz. Bunu 15 eləsəm bəz. Bir tane yoxlayaq. Bu daha kısa olmalı deyir. Seçmə özelliğine basın buna da. İndi yoxlayaq. Gördüyünüz kimi ilerlendi. Bu da deyir ki konseri kısaca tanımlayın deyir. Ya bu 122 oldu. En az 120 söz olmalıdır. Yani bu şekilde yazabilirsiniz. Ben ne yazdım? Ben sizler için siteye uygun olarak dijital emojiler hazırlayabilirim. İstediğiniz formada hazırlanabilir. Bunun için beni bildirin. Yazmışam. Ve bu sözü buraya yazdım. Ve gelirim buradan save continue deyirim. Ve ne oldu? Qəbulladı. Gördüğünüz gibi. Bunu tekrardan Türkçe eləyip bizden ne istediğini görmek için. Burada bir sual əlavə edir. Aslında səhvənməmsə. Onu əlavə edə bilirsiniz. Dilim dolaşdı. Buradan ne yazabilirsiniz? Tekst yazabilirsiniz. Neyse bir şey, yeni sözü buraya yazaq geçsin. Əlavə elə, buradan save continue deyək. O da baş ağırtmağa ihtiyaç yoxdur. Çünkü o kadar da vacib sayılmır. İndi isə burada 3 iş koymalıyıq. Yəni bizim həmin hazırladığımız işleri burada göstərməliyik. Browser bölməsinə. Burada masa üstünü seçirəm. Ve telefondan eyni şekilde həmin şəkilləri seçməlisiniz. Birinci şəkil hansı olsun? Deyək ki, bu şəkil olsun. Buradan bunu yükləyək. Deməli, yükləndi bu. İkinci şəkilə diqqət çəksin deyənə ən çox diqqət önəmlidir. Bunu qoyaq. Üçüncü şəkilə də bu olsun. Yani bu şəkildə. Eləyəndən sonra da burada əlavə edə bilərsiniz. Eyni şəkildə. Necə isteyen uyğundursa, yani bir şekilde elə vermek olur burada. Yani sizin istəyinizdən asıldır, yine deyirəm. Hazır gelindən sonra buradan qəbul edirik və save continue edirik. Ne deyir burada? Səfərməmizsə ad istəyir bizdən. Bunu seçək. Tək. Bunlara ne yaza bilərik? Deməli, sticker yaza bilərik yine. Bir tane sticker yazaq. Buna digital yazaq. Bir tane RT yazaq. Bir logo da əlavə edə bilər ki axtarılan zaman çıxsın. Ne deyil 3 tane yazmaq olur. O zaman bu şəkildə. Üçünü hazırladım. Üçünü hazırlayandan sonra gəlirəm buradan save continue deyirəm. Və nə oldu? Tamamlandı. Gördüğünüz gibi burada geldi elanı yayınlayandan sonra internetle bağlı biraz problem olduğuna göre şekilde tam görünmür. Gördüğünüz gibi internetle bağlı problem olduğuna göre yüklenir bu. Biraz sonra yüklenersidir. Burada ne şekilde bütün premium paket olsun, adi paket olsun, bütün hazırladığımız her şeye bu işlerine de bakabilirsiniz eyni şekilde. Bu videonun biraz uzun oldu ama çalıştığım kadar sizlere aydın şekilde izah edip göstermeye çalıştım ki bu işleri görebilirsiniz. Ve bir deyim de ilk başlayanlar için birdən-birə heç nə olmur, çox çalışmalısınız, çox görməlisiniz ki siz də pul qazana bilərsiniz 5 dəqiqənizi sərf eləyərək. Ümid edirəm videonu bəyəndiniz, növbəti videolarda, növbəti pul qazanma videolarında görüşmək üzrə. Fiverr-la bağlı da yenə video gəlməyini istəyirsinizsə yaza bilərsiniz şərhlərə. Növbəti videolarda görüşmək üzrə. Sağ olun, salamat qalın.